Salam dəyərli dostlar. Bu gün mən doğma kəndimizdəyəm. Bax bu arxamdakı məktəb mənim 10 il oxuduğum Seydimli kənd orta məktəbidir. Bu gün burada son zəng mərasimi keçirilir və burdan reportaj hazırlamaq fikrindəyəm. Görək necə alınacaq. İzləməyə davam eləyin. Son zəng tədbirinin başlamasına hələ bir saat qalırdı. Bu səbəbdən məktəbin köhnə korpusunu, hər sinifində xatirəm olan tikilisini ziyarət etmək qərarına gəldim. Nostalji hisslər ruhumu bürüdü. Dəyərli dostlar, bizim kəndin məktəbi Şəhid Fəxrəddin Orcovun adını daşıyır. Elə məktəbin girişində gördüyünüz kimi onun şəkili də var. 1992-ci ildə Ağdərə uğrunda gedən döyüşlərdə qəhrəmancasına həlak olub. Dəyərli dostlar, mənim üçün kövrək heç vaxt budur. Mənim birinci sinifə ilk dərsimiz burada olmuşdu. Düzdür, qapı bu tərəfdən idi, amma indi içəridən, koridordan açıblar. Burada orta partada, ikinci sırada oturmuşdum. İndi oranı da sizə göstərəcəm. Bu sinif mənim ilk dərsim olan sinifdir. Sonradan bu korpusları, yeni korpusları da açdılar, tikildi. Əziz dostlar, bax bu sinifdir mənim ilk birinci sinifə gəldiyim. Amma qapı qarşı tərəf idi deyə, partalarımız o tərəfə idi. Orta sırada, ikinci partada, bax o stul olan yerdə oturmuşam. Yəni mənim üçün bura müqəddəs mübarək yerdir. Bəxtimiz onda gətirib ki, ilk sinif müəllimimiz mənim anam olub, Aidə Əkbərova. Mənə ilk dərsi o deyib, amma rəsmi davranırdıq. Mən ana bala kimi yox, müəllimə şagird kimi davranmışam. Bunu bütün sinif yoldaşlarım təsdiqləyə bilər. İndi dəyişib. Zaman, məkanlar, dünya dəyişdiyi kimi burada da dəyişib. Amma yenə də otaq həmən otaqdır. Mənim üçün kövrək bir hisslərdir. Burada kəndin şəhidlərinin şəkilləridir və son yuxarıda olan iki nəfər Aysənan Abbasov 44 günlük savaşda su qovşununda şəhid olub, Cavid Səfərov da antiterror əməliyyatında. Qalanı 1-ci Qarabağ savaşının şəhidləridir. Bu da ayrı-ayrı siniflər də var. Müxtəlif şəhidlərin adında bir sinif otaqları var, üçüncü sinif belə Məmmədli Turalın adını daşıyır. Bu da ümumən şəhidlərimiz tərtər şəhidləridir. Birinci və ikinci Qarabağ savaşında şəhid olanlar da dediyim kimi antiterror əməliyyatında həlak olan sonuncu 17-ci şəhidimizdir. Gördüyünüz kimi siniflərin hamısı bax belə şəhidlərin adını daşıyır. Çalışacağım imkan daxilində ondan da açıqlama alım. 4-cü 5 sinifinin
Bunlar hamısı qohum. Əziz izləyicilər, bunlar da 4-cü sinifdir. Şəhid Fəxrəddin Orucovun adını daşıyan sinifdə. Bugün onlar da növbəti mərhələyə keçirlər və onların müəlliməsi, həmçinin Şəhid Fəxrəddin Orucovun qızı Füqura müəlliməyə yaxınlaşırıq. Öz təəssüratlarını, biraz da kövrək təəssüratlarını bizlə bölüşsün. Bugün ilk öncə Respublikamızın hər yerində olduğu kimi Seydimli məktəbində də son cəhd qeyd edilir. Bugün münasibəti ilə bütün şagirdləri, valideynləri təbrik edirəm, 11-ciləri təbrik edirəm. 4-cü sinifdə mənim buraxılış sinifimdir. 3-cü sinifdir ki, mən bunu təhvil verirəm. Bugün həm mən sevinirəm, həm də kədərlənirəm. Sevinirəm ona görə ki, artıq o fidan balalarımız qənətlanıb uçur. Yeni estafeta, yəni böyük siniflərə təhvil verirəm. Kədərlənirəm ki, mənim bunlarla həm sevincli, həm kədərli günlərim olub. Nə qədər məni incitsələr də, bir ana necə öz balalarını sevirsə, mən bunların hamısını öz balalarım kimi sevirəm. Və bunlara həyatda sağlam can, uzun ömür, atalı-analı böyüməklərini arzulayıram. Həyatda deyir, alim olmaq asandır, insan olmaq çətindir. Mən bunlara ilk öncə insan olmağı, dürüst insan olmağı arzulayıram. Hamısını öpürəm, bağrıma basıram. Müəlliməniz haqqında nə deyə bilərsiniz? Kim danışmaq istəyir? Ha? Buyur. Füqura mənim çox yaxşı bir müəllim idi. Keşke ondan ayrılmasaq. Başqa. Füqura müəllim bizim iki sinif rəhbərimiz o və mən Füqura müəllimi müəllimlərdən ən birinci Füqura müəllimi sevirəm və kəşki Füqura müəllimədən ayrılmasaydıq. Füqura müəllim bizə 4-cü rəhbərdir. Biz onun nə qədər incisə bizə anamız kimi olub. Bizə anamız atamız kimi çox sevirdi. Həmişə bizim yanımızda olubdu. Bizi həmişə böyüdübdü. Ən yaxşı müəlliməmiz olubdu. Biz ondan heç ayrılmaq istəmirik. Əlində qələm tutmağı, bizə sən öyrətmirsən, möhkəm addım atmağı, bizə sən öyrətmirsən, heç zaman unutmarıq böyük əməyini biz, ey mehriban dostumuz, əziz müəlliməmiz, gəlib doğma məktəbə, biz səndən dərs alırıq, alışırıq zəhmətə, boy atıb ucalırıq. Ömrümə bir çıraqsan, arzuma bir soraqsan, yaddan çıxmayacaqsan, mənim ilk müəllimiyim, anamın laylasısan, qəlbimdə qalasısan, könlümün qalasısan, mənim iç müəllimim. Bağbansan, bardərənsən, gül çiçək becərənsən, göylərə nur verənsən, mənim iç müəllimim. Bir gün getsən ellərdə, sözüm qalar dillərdə, yaşayarsan könüllərdə, mənim iç müəllimim. Burada məktəbimizin yeni korpusudur. Burada ümumiyyətlə olmamışam, ilk dəfə girirəm. Bu sorular tikilib. Belə maraqlı kompozisiyada var şəhidlərimizə aid. Son zəngə görə hər yeri bəzəyiblər. Burada da yenə siniflərdir və hərəsi bir şəhidin adını daşıyır. Bugün bu barədə ayrıca sizə reportaj təqdim edəcəm. Tədbirə dəqiqələr qalmış məktəb direktorunun gəldiyini eşitdim və bəzi suallarıma ilk öncə ondan açıqlama almaq istədim. Seyrimli kənd tam orta məktəbi 1966-cı ildən orta məktəb tam orta məktəb kimi fəaliyyət göstərir. Məktəbimiz Şəhid Fəxrəddin Orucov adını daşıyır. Fəxrəddin Orucovun 1992-ci ildə 1-ci Qarabağ müharibəsində şəhid olmuşdur. Məktəbimizdə 20 sinif komplekti fəaliyyət göstərir. Onların tərbiyəsi ilə 38 nəfər müəllim məşğul olur. Məktəbin 2023-2024-cü tədris ilində 11-ci sinifinə 23 nəfər şagird məzun olmuşdur. Onlardan 15 nəfər ali məktəbə sənəd vermişdir. Həmin şagirdlər içərisində 2 nəfər şagirdimiz 264-250 bal toplamışdır və hal-hazırda nəticələr inşallah məktəbimizin yüksək olacaq. Mən bununla bağlı bütün bugün 11-ci sinifi bitirən məzunların hamısını təbrik edirəm. Onlara uzun ömür, açıq yol, universitetlərə qəbul olmağı arzu edirəm. Təbrik edirəm. Bildiyiniz kimi 44 günlük müharibə dövründə Tərtər rayonunun Seydimli kəndi ən əziyyət çəkən kəndlərdən biri olmuşdur. Cəbhə bölgəsi olaraq
Buna baxmayaraq kəndi ailəsi heç biri kəndi tərk etməmiş. Vətənə sədaqətlərini, ordumuzla bir yerdə olmaqlarını, bir yumruq altında birləşdiklərini bir daha sübut etdilər. Məktəb kollektivi olaraq həmişə ordumuzun yanında olduq və biz bütün şəhidlərin kollektiv olaraq dəfnində iştirak etdik. Təhsil işçisi olaraq vətən borcumuzu onların qarşısında baş əydik və onların ruhunun həmişə şad olması üçün məktəbimizdə onların həmişə anım günləri qeyd olunur. Kollektiv olaraq həmişə ordumuzla Ali Baş Komandanımızın dəmir yumruğu altında birləşdik və həmişə dövlətə, dövlətçiliyə sadiqliyimizi bildirdik. Bir də Seydimli Məktəbi yeganə məktəbdir ki, buradan şəhidlərin məzarına qədər yürüş təşkil eləmişsiniz. Ən əvvəldə getmişsiniz. Bəli. Son efirlərdə də görmüşük. Buna da nail olmaq çətin məsələdir. Bəli. Şəhidlər həmişə anırsınız. Bəli. O bizim bir azərbaycanlı olaraq borcumuzdur. Biz həmişə vətən yolunda canını qurban verən şəhidlərin anım günlərinin keçirilməsində kollektiv olaraq həmişə öndə getmək istəmişik və öndə də gedirik. Allah bütün şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı. Qarabağ Regional Təhsil İdarəsinin nümayəndəsinə də yaxınlaşıb fikirlərini soruşdum. Bütün Azərbaycanımızın hər yerində olduğu kimi bu gün də Seydimli kənd tam orta məktəbində də demək olar ki, son zəng bayramı tədbiri keçirilir. Bu tədbir bütün Azərbaycanımızda qeyd olunur. Ulu Öndər xüsusi vurğuluyurdu ki, təhsil millətin gələcəyidir. Hər bir millət öz gələcəyini onun yüksək təhsilində tapır. Bu gün də fəxr edici haldır ki, Azərbaycanımızda, o cümlədən Tərtərimizdə 759 nəfər 11-ci sinif məzun olur. Onlardan yüksək nəticə göstərənlərimiz daha yüksək, daha çoxdurlar. Ötən tədris ilində 7 nəfər fərqlənmə ilə bitirmişdirsə, bu il 30 nəfər fərqlənmə ilə bitirir. Bu, böyük göstəricidir. Mən Tərtər təhsil sektorunun nümayəndəsi olaraq çox fəxr eləyirəm bununla. Çünki təhsilimiz, bəyək qeyd elədim ki, ümumilli liderimiz Heydər Əliyev təhsil millətin gələcəyidir sözü ilə başladım mən öz fikirlərimi və xüsusi qeyd eləmək istəyərdim ki, bu göstərici Tərtər rayon təhsil sektorunda Oqtay müəllimin fəaliyyətidir. Müəssisə təhsil, təhsil məktəblərinin rəhbərlərinin fəaliyyətidir. Bu fəaliyyəti mən çox yüksək qiymətləndirirəm şəxsən. Çünki ötən ilki tədris ilinə, bu ilki tədris ilini müqayisə eləyəndə 30 nəfər bu il fərqlənmə atıstatı ilə məktəbi bitirilməsi elə belə bir rəqəm deyil, böyük bir rəqəmdir. 759 nəfərdən 30 nəfərin fərqlənmə atıstatı ilə təhsillərini başa vurması, tam orta təhsili başa vurması böyük bir göstəricidir. Bu fəxr edici bir haldır. Mən buna çox sevinirəm və bundan sonra da artıq blok imtahanının nəticələri də açıqlanandan sonra hesab edirəm ötən tədris ilində 223 nəfər qəbulumuz olmuşdursa, bu il daha yüksək nəticələr gözləyirik. 300-300-dən artıq nəticələr gözləyirik ki, qəbul olanlarımızın sayı daha çox olacaqdır. Xüsusilə də möhtərəm prezidentimiz, Ali Baş Komandanımız Qarabağ Universitetinin yaradılması ilə xüsusi fərman hazırlanmış və o fərman əsasında da Qarabağ Universitetinə seçimləri daha yüksək nəticədə təbliğat aparılmış və şagirdlərimiz, ümumiyyətlə məzunlarımız Qarabağ Universitetini seçmək üçün daha əzmlə mübarizə aparmağa cəhd eləyirlər. Və bu istiqamətdə də hal-hazırda təbliğat işlərimiz davam etdirilir. Bir daha Azərbaycanımızın, o cümlədən də Tərtərin məzunlarını, valideynlərini bu gün münasibəti ilə təbrik eləyirəm. Xeyirli olsun, uğurlu olsun, düşərli olsun Tərtərimiz üçün, Azərbaycanımız üçün. Tədbirdə Vətən müharibəsi şəhidi Aysənən Abbasovun anası da iştirak edirdi. Bugün Seydimli Məktəbinin son zəngidir. Mən də bir şəhid anası olaraq bütün məzunlarımıza uğurlar arzulayıram və birinci fidan balalarımıza da gələcəkdə yaxşı həyat, uğuru bol olsun deyirəm.
Və bu oğlunuz da burada məzun olub. Bəli, mənim oğlum Aysənan 11 il buranın məzunu olub, birlik yarışmalarına çıxıb və olimpiyadada udub. Bizim bu məktəbə də mükafat gətirən şəhid Aysənanımız olubdu. Bu gün də istəyərdim ki, Aysənanın bu gün bu məzun olduğu məktəbin uşaqları da Aysənanın davamçısı olsunlar, səsləri yüksək-yüksək yerlərdən gəlsin və daimi bizim şəhidlərimizin adını uca tutub bayrağımızı laf uca bir yerlərdə dalğalandırsınlar. Məktəblilərin, müəllimlərin, valideynlərin və digər qonaqların, təbii ki, başda şəhid ailələri və qazilərimiz olmaqla məzun törəni başladı. Elə mən də onlar qədər həyəcanlı idim. Çox şeylər düşdü yadıma. Əziz məclis iştirakçıları, əziz müəllimlərimiz, istəkli valideynlərimiz, hörmətli qonaqlarımız və mehriban şagirdlərimiz. Bu şən günümüzdə sizin hər birinizi salamlayır və xoş gəlmişsiniz deyirik. Bu günün fərəhini, həyəcanını və sevincini bizimlə paylaşacağınız üçün sizlərə təşəkkür edirik. Əziz 11-cilər, bugün siz həyatınızın ömrünüzə qızıl hərflərlə yazılan qeyri-adi bir gününü yaşayırsınız. Sizi çox intizarda saxlamayaq, buyurun. Günün özəlləri məclisimizi daha da şənləndirin. Bəli, 111 il bundan əvvəl ilk dəfə bu məktəbə ayaq basdınız. Bu gün isə doğma məktəbinizlə vidalaşırsınız. Bu günü müstəqil həyata ilk adını attığınız gün kimi, yoxsa uşaqlarınızın son günü kimi dəyərləndirəcəksiniz mi, bilmirəm. İndi isə 11-ləri məclisimizə dəvət edək. Thank you.
altında olan torpaqlarımız azad olunub. Ana vətənimiz yağlardan xilas edildi. Bu xoşbəxtliyi bizə bəxş etmiş şəhidlərimizin ruhu qarşısında baş əyir, qazilərimizə Allahdan şəfa diləyirik. Şəhidlərimizin əziz xatirəsini bir dəqiqəlik sükutla yad edək. Allah bütün şəhidlərimizə rəhmət eləsin. İndi isə dövlət bayrağını məclisimizə gətirək. Çünki mənim müəllimim mənəşib burada, Musaməddin müəllim. 1993-cü ildə mən orta məktəbi qutaranda həmin günləri xatırladım və Musaməddin müəllim, bir daha deyirəm, xoş gəlmişsiniz. Allah sizə can sağlığı versin. Əziz məzunlar, hər birinizi təbrik edirəm. Həqiqətən də siz xoşbəxt məzunlarsınız. Mən üzr istəyirəm, bizim sinifimiz, ümumiyyətlə 93-cü ildə məktəbi qutaranda müharibəydi. Bizim son zəngimiz kesirilmədi. Kesirilsə də elə belə kesirildi. Hətta bizim o kasetimiz də yoxdur. Mən bugün sizə öz ürək sözlərimi deməklə məqsədim olur ki, sizin bu yaşadığınız dövr həqiqətən də gözəl dövrdür. Sizə açıq yol önəmir. Arzum budur ki, ali məktəblərə qəbul olasınız. Bizi bu günə gətirib çatdıran
şəhidlərimizə Allahdan rəhmət diləyirəm. Onların ruhu qarşısında baş əyirəm. Qazilərimizə can sağlığı arz edirəm ki, bu günləri bizə yaşatdılar. Şükür bu günə. Allah ümumi liderimiz Heydər Əliyevə qəni qəni rəhmət eləsin. Onun qoyduğu yolun layiqli davamçısı cənab prezidentimiz, ali baş komandanımız dəmir yumruq ətrafında birləşdirdi bizi və bu günü biz yaşadıq. Sizləri təbrik edirəm. Arzum budur ki, nə arzularınız var ona çatasınız. Bir daha bayramımız mübarək olsun. Çox sağ olun, sizə açıq yol, uğurlar arzulayıram. Sağ olun. İndi isə Tərtər rayon icra hakimiyyətinin nümayəndəsi Əli Paşayevə söz verək. Hörmətli tədbir iştirakçıları, hər birinizi salamlayıram. Hörmətli müəllim şagird kollektivi, qeyd anamız, qazimiz, hər birinizi təbrik edirəm. Bu ayın rəhbəri Cənab Müstəqim Məmmədov, bu il məzun olan hər bir gəncimizi səmimi qəlbdən təbrik edir, onlara gələcək həyatında uğurlar arzulayır. Bildiyimiz kimi, bugün Respublikanın mütəssil məktəblərində son zəhs alınır. 2000-dən artıq məktəbli məzun olur. Onlar gələcəyin peşə sahibləridir. Hər bir peşənin sahibi ola bilər. Mən də öz növbəmdə hər bir məzunumuzu son zəhs münasibəti ilə səmimi qəlbdən təbrik edirəm. Onların gələcək fəaliyyətində uğurlar arzulayıram. Yeni-yeni uğurlar, qaliyyətlər. Çox sağ olun, təşəkkür edirəm. Bayramınız mübarək olsun. Tərtər rayon təhsil sektorundan olan qonağımız Müsaməddin müəllimə söz verək. Əziz valideynlər, hörmətli tədbir iştirakçıları, hörmətli məzunlarımız, sevimli şagirdlərimiz, sizin hər birinizi Azərbaycan Respublikasının suveren vəziyyətində, suveren bir şəraitində, suveren bütün Azərbaycanımız üçün bu gözəl tədbirin keçirilməsi münasibəti ilə sizin hamınızı səmimiyyətlə təbrik edirəm. Hər birinizə bol-bol şans arzulayıram. Bunun özü böyük göstəricidir, böyük nailiyyətdir və əziz məzunlarımız, hörmətli məzunlarımız, bu günlərim sizin həyatınızda ən gözəl dövrdür. Çünki suveren Azərbaycanın ilk məzunusunuz. Suveren Azərbaycanımızın ilk məzunusunuz. Və bu məzun olmanız münasibəti ilə həyata qoyduğunuz qədəmləriniz mübarək olsun deyirəm. Xeyirli olsun deyirəm, uğurlu olsun deyirəm. Və bu suverenliyə görə bizə bu günü yaşadan şəhidlərimizə Allahdan rəhmət, qazilərimizə can sağlığı, sağlamlıqlarına qovuşmağı, Müzəffər Ali Başkomandanımıza can sağlığı və hal-hazırki vəziyyətdəki Müzəffər ordumuzun hər bir şəxsinə, hər bir şəxsi heyətinə Allah Taala'nın görünməz ordusunun köməyini arzulayıram. Və bu həqiqətən də Tərtər təhsilində mən də öz növbəmdə Qarabağ Regional Təhsil İdarəsi adından, Tərtər rayon təhsil sektoru adından şəxsən öz adımla bu tədbiri çox böyük fəxarət hissi ilə qeyd edərək onların adına sizin hər birinizi təbrik edirəm. Sizə uğurlar arzulayıram. Bəlkə qeyd elədiyim kimi, həyata qoyduğunuz qədəmləriniz, ilk qədəminiz mübarək olsun, xeyirli olsun, uğurlu olsun, şərli olsun deyirəm. Suveren Azərbaycanımızın qurucuları olan sizlərlə fəxr edirəm. Çox sağ olun, çox təşəkkür edirəm sizin hamınıza bir daha. Bu böyük tədbirdir, böyük bayramdır. Çünki suveren Azərbaycan, bəyək qeyd elədim ki, suveren Azərbaycanımızda ilk qeyd olunan son zəng tədbiridir. Bu tədbir münasibətindən və bu tədbirində ilk buraxılışısınız siz. Və eyni zamanda Qarabağda, Xankəndimizdə möhtərəm prezidentimizin
fermanınla Qarabağ Universiteti yaradılmışdır. Bu universitetdə hal-hazırda da Təğonun tələbəsi olmaq, ilk məzun olmaq hər adama nəsib olmur. Bu günü bu əhval rüyanı arzulayardım sizə. Çox sağ olun, bir daha yenə də Tərtər rayon təhsil sektoru adından, Qarabağ regional təhsilləri əsadından, şəxsən öz adımdan 11-ci siniflərimizi, yəni məzunlarımızı, onların valideynlərini səmimiyyətlə təbrik edirəm. Bugünkü həyat astanasına qoyduğunuz qədəmləriniz mübarək olsun deyirəm. Xeyirli uğurlu olsun. Sağ olun. Şəhidlərimizin, qazilərimizin, ordumuzun və məktəbimizin, kəndimizin adını çatdırasınız. Sizə bu yollarda uğurlar arzulayıram. Çox gözəl bir tədbir təşkil olunmuşdu. Doğrudan da gözəl hələ də davam edir. Bu tədbirdə ən yadda qalan, mənim yadımda qalan an bayrağımızın meydana gətirilməsi oldu. Çox sağ olun, var olun. Gözəl bir tədbirdir. Mən 11-ciləri təbrik edirəm. Əziyyəti keçənlərin hər birini təbrik edirəm. Bu, 1-ci sinifdən ta ki 11-ci sinifə qədər hamıdan çox əziyyət çəkən müəllimlər, direktor, o cümlədən müəllimələr. Çox əziyyət çəkirsiniz, çox səbirlə hərəkət edirsiniz. Bir daha mən məzunlarımızı təbrik edirəm və bu kəndin ümumiyyətcə Azərbaycan şəhidlərinin qarşısında, şəhid ailələrinin qarşısında, anaların, ataların və onların övladlarının qarşısında baş əyirəm. Təbrik edirəm. Birinci sinifləri də təbrik edirəm. Onun sinifləri inşallah səsləri ucalardan gələr. Təbrik edirəm. Mən əvvəla bütün tədbir işçilərini təbrik edirəm bugünkü gün üçün və gələn qonaqlarımızı salamlayıram. Mən bu günləri səbəbkarları, 11-ciləri, məzunlarını təbrik edirəm.
Ondan xoşbəxt məzunlardır. Niyə? Müsaməddin müəllim dediyi kimi, bizim Qarabağ Universiteti, Xan kəndindəki Qarabağ Universiteti, mən şəxsən məzun olmaq istədim. İstədim ki, ən yüksək bal da olsa, gedəm ən yüksək balla universitetdə oxuyam, təhsil alam. Bizim məzunlarımızın da yetərincə bal toplayanları var. Hər birini təbrik edirəm. Və ikinci şans imtihanında da onlara uğurlar diləyirəm. Mən bu günləri fidan balalarımızı, birinciləri təbrik edirəm. Arz edirəm ki, onlar da 11-ci sinifi uğurla aydın səma altında başa vursunlar. Əziz 11-cilər, hansı sahə olursa olsun, xalqımız üçün, vətənimiz üçün, Azərbaycan xalqı üçün xeyirli evlatlar olun. Can sağlığı arzulayıram. Nə deyirim, təbrik edirəm. Sevimli riyaziyyat müəlliməm Süraya Hüseynovadan sonra məni də çıxış üçün dəvət etdilər. İndi isə 1-ci Qarabağ müharibəsinin iştirakçısı, kəndimizin fəxri Səbuhu Rəhimliyə söz verək. Dostlar olun. Mən bir 20-yə qədər son zəng tədbiri çəkmişəm, reportaj kimi. Ən ləzzət edən bu oldu. Bax, öz kəndimiz olduğuna görə demirəm. O qədər gözəl o disiplin hazırlaşıb, o qədər gözəl hazırlaşıb. Yəni, saxta, yad bir şey yoxdur, mehribançılıq, gözəl bir abhava var. Mən 1987-ci ildə bitirmişim, məzun olmuşam, xeyri müddət bundan öncə. Oradan qürur duyuram. Burada mən bir sinif yoldaşımı da gördüm, Şamama müəllimə. O da mənim sinif yoldaşımdır, bilməyənlər bilsin. Əlaçı olub, çox yaxşı oxuyub. Var köçürən uşaqlar, var köçürdülən uşaqlar. Ama köçürdülənlərdən o, ondan köçürürlər. Fəxr edirəm, qonaqları da salamlayıram. Nə deyim, doğrudan da elə fikrimdə tutmuşdum, siz məni qabaqladınız. İlk dəfədir ki, Azərbaycanda tam suveren bir ərazinin məzunlarısınız, bu tarixdir. 2020-ci ilin məzunları bir yaralı qaldı ki, biz məzun törəni keçirdə bilmədik, amma siz daha qürurlu keçirdiniz. Və biz elə bir məkanda yerləşirik ki, yəqin gənclərimiz, balacalar bilmir, 8 dəfə bu Seydimliyə ermənilər hücum eləməyə cəhd edib. Bu bariz mənim buradadır, döyüşçülərin çoxsu buradadır. Amma o qabağını almışıq, bir qarışda kəndə girməyib. Və Qarabağın üstünü yondadır ki, son 100 ildə, bunu istəyərdim istatistika kimi yadınızda saxlayasın, son 100 ildə dünyada 183 dənə belə münaqişə olub. Və onların heç biri həll olunmadı ki, tam Qarabağ həll oldu. Bundan qürur duymağa dəyər. Biz bu dəqiqə, bu illərdə, bu günlərdə tarixi günlər yaşayırıq. Bu tarixə qızıl hərflərlə yazılan bir günlərdir və davamı da olacaq. İnşallah bu il olmasında 2025-də əminəm ki, Zəngəzur dənizi də açılacaq və Turana doğru gedən yolumuz daha da sürətlənəcək. Öpürəm, bağrıma basıram. Məzunlar, sizə xüsusi uğurlar arzulayıram. Tək ali məktəb məsələsidir. Hədəfinizə çatın. Öz nə hədəf götürmüşsə, sağlam hədəf, ona doğru müvəffəqiyyətlə irəliləyin. Var olun, qarşınızda baş əyirəm. 11-ci siniflərə son zəng çalınır. Respublikamızın hər yerində olduğu kimi. Bugün mən həm sevincliyəm, həm də kədərliyəm. Sevinirəm ki, 11-ci siniflər artıq öz məktəb həyatını başa vurub yeni həyata qədəm qoyurlar. Bu, onların yeni həyatında onlara uğurlar arzulayıram. Bu, kimliyindən asılı olmayaraq həmişə xoşbəxt insanlardan olsunlar. Şərt o deyil, ali məktəbə qəbul oldu, olmadı. Əsas odur ki, insan olsun, həyat məktəbində uğur qazansınlar. Öz 4-cü siniflərimə isə məktəb həyatında, dərslərində uğurlar arzulayıram. Onların valideynlərini də təbrik edirəm, onlara da çox sağ ol deyirəm. Bu çıxışdan sonra coğrafiya müəllimim Gülyana Rəhmədova və digərləri meydana daxil oldu. Əvvəla mən qonaqlarımızı, gələn qonaqlarımızı salamlayıram. Bütün tədbir iştirakçılarımızı salamlayıram. Və dəyər verdikləri üçün hər birinə sonsuz təşəkkürümü bildirirəm. Və onların üzərində əməyi olan hər bir müəllimə sonsuz təşəkkürümü bildirirəm. Valideynlərə gözünüz aydın olsun deyirəm. Təbrik edirəm onların hamısını. Və əziz birincilərimizi təbrik edirəm, fidan balalarımızı. Elə belə bir gün də onlara nəsib olsun. Əziz məzunlarımıza, mən məktəb illərindən sonra tələbəlik illər arzulayıram.
arz edirəm ki, ürəklərində nə arzular var, ona çatsınlar. Onların hər birinin səsi uca zirvələrdən gəlsin. Bu əminamanlıq sülh şəraitində onlara xoş gələcək, səadət dolu xoşbəxtlik, həyatlarında uğurlar diləyirəm. Qoy yolları həmişə açıq, şansları bol olsun. Sağ olun. Sən də Zeynəb müəllimənin dediyi təbriklərə qoşulmam. 11-cilərimizi, əsasən məsumlarımızı təbrik edirəm. Onlara həyatda uğurlar, can sağlığı arzulayıram. Və onların valideynlərində də göz aydınlığı verirəm. Və arzu edirəm ki, məzunlarımız həyatda düzgün mövqe tutsunlar. Həyatda nə arzulayırlarsa ona çatsınlar. Təbrik edirəm hamınızı, əziz məzunlarımız. Mən də hər kəsi təbrik edirəm. Təşəkkür edirəm. Bizim tədbirimizdə iştirak etdiniz üçün. Çıxışçılardan ikinci Qarabağ savaşının iştirakçısı, Seydimli məktəbinin məzunu və tanınmış müğənni Eyvaz Tərtərli meydana bayrağın gətirilməsindən təsirləndiyini dedi. Mənə isə Nurtaç Hüseynlinin bu şeiri təsir etdi. 11-cilərin demək olar ki, bütün qızları kövrəndi. Zeycan, nə olar, əlini saxla, o şagird ömrümü uzat biraz da. Bu məktəb, bu bina, bax bu divarlar mənim olmayacaq rəng qurulanda. Hərə bir-birindən ayrı düşəcək. Neçə könül dostum, yaxın yoldaşım, o sarı köynəkli, dilər üzlü qız, daha olmayacaq sinif yoldaşım. Qoy bir dəfə də mənimdir deyə sinif otağımı sizin boyunca. Tələsmə, tələsmə Zeynçalam, bunun üçün sənə minnətdar olaram ömrüm boyunca. Çağırsın löfəyə mənim əllim. Bir misal ki, asan olmasın. 3 saat çalışıb həll edim onu. Tək arzum budur ki, zəng vurulmasın. Tək arzum budur ki, zəng vurulmasın. Ürəyim titrəyir ya neylədikcə. Məktəbə gəldiyim o ilk çağımı. Nə burada necə edim mən arxası çantalı uşaqlığımı. Nə burada necə qoyub gedim mən sıç çantalı uşaqlığımı. Dayanıb cərgə ilə müəllimlərim. Baxırlar üzümə sözü var kimi. Bu doğma, mehriban, şən baxışlara əl
budağına, mehriban, şən baxışlara əlvida deməyə dilim gələrmi? Əlvida deməyə dilim gələrmi? Təəssüf ki, YouTube platformasında müəllifliyi hüququ sərt qaydalarla qorunduğu üçün musiqiləri vermək imkanımız olmur. Əks təqdirdə video kanalımızdan silinə bilər. Bu səbəbdən də bəzi musiqiləri dəyişdik, bəzilərini də beləcə səssiz veririk. Amma düşünürəm ki, görüntülər də bu müqəddəs və tarixi törəni zədələnməz. Ən sonda 11-cilərin sinif rəhbərindən, ən çox əziyyət çəkən müəllimədən də açıqlama aldıq. Bildi ki, sinif rəhbəri eləyirəm, həm sevinirəm, bunlar, bu şagirdlər məzun olurlar, tələbə adını qazanırlar, həm də kədərlənirəm ki, bu şagirdlərimdən, necə deyirəm, bu şagirdlərimdən ayrı düşürəm, yollar açıq olsun, tələbə adını qazansınlar, uğurlar arzu edirəm.